لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Ölkənin mədəniyyət mənsubu olan xanımlarının nümayəndələri ilə görüşdə çıxışdan. 27 yanvar 1985-ci il. İranlı qadınların fədakarlığından nümunələr. İranlı qadınlar onlar üçün çox dəyərli olan yadigarlarını təqdim etmişlər. Bəzən bir yoxsul ailə özünün bütün qızıl zinət əşyalarını batil əleyhinə vuruşan haq cəbhələrinə təqdim etmişdir. Bəzən bir yoxsul ailə özünün üzüyünü yaxud sırğasını cəbhələrə təqdim etmişdir. Bəzən pilot övladı müharibədə öldürülmüş İraqlı bir ailə Səddamdan aldığı qızılları Səddam rejimi əleyhinə müharibə cəbhələrinə kömək üçün hədiyyə etmişdir. Şəhidlərin gənc həyat yoldaşları da öz nişan üzüklərini vermişlər. Bunun bənzəri heç bir ölkənin tarixində görünmür. Xalqın müxtəlif və fədakar təbəqələri ilə görüşdə çıxışdan. 13 avqust 1988-ci il. İranlı qadının həqiqi zinəti. İslam inqilabının qələbəsi ilə bizim cəmiyyətimiz ilahi dəyişikliyə uğradı. Bu dəyişiklikdə qadınlar öncülüydülər. İranlı qadının həqiqi zinəti budur ki, bu inqilab yükünün yarısını çiyinə ala bilsin. Bu, o haldadır ki, əxlaq, təqva, iffət, əmanətdarlıq, iman, paklıq və Allah yolunda fədakarlıq baxımından öz borcunu ödəsin. Şəfqət bacılarının İslam Birliyinin üzvləri və könüllü İslam keşikçisi olan qadınlarla görüşdə çıxışdan. 20 fevral 1983-cü il. İranlı qadınların qənaətçiliyi. Bizim xalqımız, bizim İranlı ailəmiz qənaətçiliyə adət etmişdir. Evin xanımı böyüklərin paltarlarını öz zövqü ilə kiçiklər və uşaqlar üçün düzəldirdi, tikirdi. Onun zövqünə, imanına və istəyinə uyğun olmayan və tikilib hazırlanmış paltarı öz uşağına və övladına geyindirməyə möhtac olmurdu. Xörək yediyi mis qabda dükandan yağ, süd və qatıq da alıb evinə gətirirdi. Cəmiyyətə əlavə çox xərc olan bütün bu birdəfəlik qablara və potensial zibillərə möhtac deyildi. Cümə namazının birinci xütbəsindən 18 aprel 1986-cı il İslam Cümhuriyyəti qəzeti. Agah şəkilli iman İranlı qadınların mübarizələrinin səbəbkarı. Özləri birbaşa mübarizəyə qoşulan xanımların fəaliyyətini görməmək olmaz. İranlı qadını inqilabçı, siyasi, məlumatlı və mübariz ünsürə çevirən amil agah şəkilli imandır. Qadınlar heç bir sahədə geri qalmamışlar. Mücahidə bir səviyyə.